Qubadlı rayon icra hakimiyyətinin inzibati binasında ali məktəblərə qəbul imtahanlarına yüksək bal toplayan tələbə adına qazanmış məzunlarla görüş keçirilib. Görüşdə rayon icra hakimiyyətinin başçısı Malik İsaqov, rayon təhsil şöbəsinin müdiri Fuad Bədəlov və məzunlar iştirak edib. Tədbir karantin rejiminin qaydalarına uyğun şəkildə həyata keçirilib. Tədbir açıq elan edildikdən sonra tələbə adını qazanan gəncləri təbrik edən rayon icra hakimiyyətinin başçısı Malik İsaqov qeyd edib ki, Ulu Öndər Heydər Əliyevin dediyi kimi, təhsil hər bir xalqın gələcəyidir. Bu mənada təhsil dövlət siyasətinin əsas prinsiplərini təşkil edir. Bildirilib ki, pandemiyanın ağır təsirləri, ölüm halları və sosial çətinliklərə baxmayaraq, Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə inkişaf və çiçəklənmənin əsas təminatı kimi təhsil və tədrisin yeni şəraitə uyğun şəkildə təşkil olunması istiqamətində atılan addımlar öz bəhrəsini verməkdədir. Rayon icra hakimiyyətinin başçısı qeyd edib ki, Prezident İlham Əliyevin və Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın diqqət və qayğısı nəticəsində ümum təhsil müəssisələrinin infrastrukturunun müasirləşdirilməsi istiqamətində əhəmiyyətli işlər görülür və ölkəmizdə gənclərə geniş imkanlar yaradılır. Dövlət başçısının təhsilin inkişafına verdiyi önəmin nəticəsidir ki, son illərdə müasir məktəb binaları tikilir, mövcud müəssisələr üçün yeni tədris korpusları inşa olunur. Bugün Qubadlı rayonunda da bu işlər uğurla davam etdirilir. Rayonda 32 ümum təhsil məktəb fəaliyyət göstərir ki, onlardan 18-i yeni tikilib, 14-ü əsaslı təmir olunub. Eyni zamanda 2019-2020-ci tədris ilində Sumqayıt şəhər 12-ci mikrorayon ərazisində məcburi köçkünlər üçün tikilmiş yeni şəhərcikdə Kavdadıq və Əliqulu uşağı kənddə orta məktəbləri üçün yeni bina tikilərək şagird və müəllim kollektivinin istifadəsinə verilib. Cari ildə 554 məzundan 495-i sənəd verib və onlardan 360 nəfər ali məktəbə qəbul olub. Qəbul imtahanlarında iştirak edən 49 nəfər məzun 500-600 arası, 22 nəfər məzun isə 600-700 arası bal toplayıb. Bu il rayon üzrə qəbul faizi 73% təşkil edir. Bütün bunlar Prezident İlham Əliyevin və birinci vitse-prezident Mehriban Əliyevanın həyata keçirdiyi uğurlu təhsil siyasətinin nəticəsidir. Sonra çıxış edən Qubadlı rayon təhsil şöbəsinin müdiri Fuad Bədəlov gənclərlə görüşün təşkilinə, göstərilən diqqət və qayğıya görə ölkə başçısına minnətdarlığını bildirib. Tələbə adını qazanmış məzunlar da öz növbəsində onlara göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə öz minnətdarlıqlarını bildiriblər. Bu il ali təhsil məsələlərinə qəbul imtahanında 672 balından Azərbaycan Tibb Universiteti tibb ixtisasına qəbul olmuşam. Uğurlarımda təhsildə diqqətinə görə öz məktəb kollektivimizə, başda cənab prezident olmaqla Mehriban Əliyevaya dərin minnətdarlığımı bildirirəm və ümid edirəm ki, rayonumuzun uğurları ilbəil artar. 666,5 balından Bakı Dövlət Universitetinin dövlət sifarişi ilə hüquq fakültəsinə daxil olmuşam. Prezidentimiz cənab İlham Əliyevə təşəkkürümüzü bildiririk. Həmçində birinci vitse-prezidentimiz Mehriban xanım Əliyevanın da rəhbərlik etdiyi Heydər Əliyev fonduna da dərin təşəkkürümüzü bildiririk. Və inşallah biz layiqli vətəndaş olaraq öz borcumuzu layiqincə yerinə yetirəcəyimizə söz veririk. Sonda yüksək bal toplayan gənclərə rayon icra hakimiyyəti tərəfindən mükafatlar verilib.